Bugünkü mövzumuz maraqlı olacaq. Bugün uşaqlarda rast gəlinən bir çox cərrahi xəstəliklər barəsində məlumat verəcəyik sizə. Qasıq bölgəsi cərrahisi uşaq cərrahisinin ən sıx elədiyi, ən çox elədiyi cərrahi əməliyyatlar sırasında durur. Hipospadias ya da peyğəmbər sütü nəhdi, anadan gəlmə nə deməkdir? Bu əməliyyatdan uşağın gələcəyi, gələcək psixoloji durumu çox asılıdır. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Bugünkü qonağımız HB Güvən Klinikasının dəstəyi ilə klinikanın uşaq cərrahiyyəsi və urologiyası uzmanı Fuad Məmmədovdur. Bugünkü mövzumuz çox-çox maraqlı olacaq. Ona görə də ailələrində körpə uşaqları olan valideynlər ekranlarımıza yaxın əyləşin. Xüsusilə də oğlan uşağı olan valideynlər yaxın əyləşin ekranlarımıza. Çünki bugün uşaqlarda rast gəlinən bir çox cərrahi xəstəliklər barəsində məlumat verəcəyik sizə. Eləcə də hansı hallarda gözləmə mövqeyi seçilməlidir? Hansı hallarda cərrahi əməliyyat icra olunmalıdır? Bütün bu mövzular haqqında danışacağıq. Salam. Fuad doktor, xoş gördük sizi. Xoş gəlmisiniz. Çox sağ olun, çox təşəkkür edirəm. Fuad doktor, ilk sualım belə olacaq sizə. Ümumiyyətlə, uşaqlarda ən çox rast gələn cərrahi xəstəliklər hansılardır? Uşaqlarda ən çox rast gələn cərrahi patologiyalar uşaqların qasıq bölgəsi cərrahi patologiyalardır və təcili cərrahi patologiyalardır. Ümumiyyətlə, qasıq bölgəsi cərrahisi uşaq cərrahisinin ən sıx elədiyi, ən çox elədiyi cərrahi əməliyyatlar sırasında durur. Onlardan qasıq yırtıqlarıdır, göbək yırtıqlarıdır, qarın ön divarı, orta xətt yırtıqlarıdır. Ondan sonra inməmiş testisti, kriptarkizm dediyimiz xalq arasında da inməmiş xaya deyirlər, onlardır. Hipospadiyaslardır. Bunlar ən çox, deyək ki, olunan əməliyyatlar sırasına əlavə eləyə bilərik bunları. Artıq sünnəti demirəm, yəni sünnətdəki bilirsiniz. Yəni, biz də yəni sıradan cirə olunan. Toplum da məcbur ən çox olan əməliyyatlardan biridir. Fuad doktor, hipospadiya dediniz. Yəni, təbii ki, indi bizə dinləyən tamaşaçılarımız bu termin bir qədər, yəni ki, onlara tanış deyil. Bəli. Bir qədər istəyərdim açıqlama verəsiniz. Yəni, nədir hipospadiya? Hipospadiya nədir? Xalq arasında ona daha çox anadan gəlmə sünnətli və ya peyğəmbər sünnətli denilir. Hətta bəzən sevinənlər olur ki, anadan gəlmə sünnətlidir uşaq, amma bu maalesef bir xəstəlikdir. Yəni, bu sevindirici hal deyil. Təbii ki, yəni, ciddi bir xəstəlikdir. Hipospadiyas ya da peyğəmbər sünnətli anadan gəlmə nə deməkdir? Sidik kanalı normalda uşağın, yəni cins orqanının penisin uç qısmından açılmalıdır və normalda ucundan işəməlidir uşaq. Ancaq hipospadiyaslı, anadan gəlmə sünnətli uşaqlarda sidik kanalı penis başında deyil, penisin alt tərəfində hər hansı bir yerdə açılır və uşaq normal penis ucundan deyil, penisin altından işir. Yəni, düşünün bir boru, normalda ucundan su gəlməlidir. Aha. Boru altdan deşilib, altdan işir. Yəni, damızdırır, məsələn, o şəkildə deyək. Bu ciddi bir xəstəlikdir. Hipospadiyasda sidik kanalın uç qısmına açılmamasının xaricində bu xəstələrdə çox zaman penis deformasiyaları olur. Gələcəkdə bu yəqin ki, bu, cinsi həyatda da. Bunların hamısı gələcəkdə nə problemlər yarada bilər müalicə olunması zamanında? Gələcəkdə sonsuzluq, bunun ən ciddi yaradacağı problemdir. Yəni, cinsi ilişkiyə girəməmə, artı uşaqda, olan uşaqda gələcəkdə ciddi psixoloji problemlər. Çünki mütləq zamanında görülübsə, deyək ki, hipospadiyas, anadan gəlmə sünnət, deyək ki, doğulanda bunun diaqnozu, yəni, ora geçin bir diaqnoz tərəfinə, yəni, diaqnozu uşaq doğulur, doğulmaz qoyula bilər əməliyyatxanada, doğum salonunda. Doğuldu, uşağı normalda pediatr ya da uşaq cərrahı müayinə edir doğum salonunda.
Müayinə sırasında mütləq işte uşağın, oğlan uşağın ya da qız uşağın genital bölgə müayinəsi də keçirilir. Orada 1-2 saniyəlik penis müayinəsi ilə görə bilərik ki, delik sidiq axarının dəlik ucundadır ya da alt tərəfindədir hər hansı bir yerdə. Diaqnoz qoyulur. Təbii ki, yeni doğulan dönəmində əməliyyat olmur. 6 aydan sonra əməliyyat olur. 2 yaş yarıma qədər mütləq əməliyyat olmalıdır. Yəni, 6 ayına qədər gözləyirik? Gözləyirik, çünki çox balaca olur penis boyu uşaqlarda 6 ayına qədər. 6 aydan sonra, yəni 8 ayında, işte 9 ayında, 7 ayında, nə bilim, 2 yaş yarıma qədər yəni, mütləq əməliyyat olunur. Bəs əgər gec tutaq ki, müraciət olunarsa, tutaq ki, 2 yaş yarımdan yox, məsələn 4 yaşında, 5 yaşında müraciət olarsa, bu halda yəni... Ya, olmalıdır, yəni gec təbii ki, çox zaman gec müraciət edən xəstələr olur, çünki bilmirlər ya da ki, gec müraciət edirlər müxtəlif səbəblərdən. Bu xəstələrdə, yəni 5 yaşı da olsa, 6 yaşı da olsa da yenə də əməliyyat olunur təbii ki. Yəni elə qala bilməz. Aha. Əməliyyat etməmizin səbəbi nədir ki, biraz öncə sadaladığım problemlərlə qarşılaşmasın xəstə gələcəkdə. Fəhət doktor, bəs bu yalnız oğlan uşaqlarında müşahidə olunur, yoxsa qızlarda da ola bilər? Yəni qızlarda da olur epispadias, hipospadias, amma daha çox oğlan uşaqlarında olur. Yəni çünki qızlarda deyəcəksiniz necə olur? Qızların penisi yoxdur. Onlarda da klitor dediyimiz penisin daha kiçik bir bənzər şəkli olan bir orqan var. Hə, orada da elə bir şeylər ola bilər bənzər, amma dediyim tam onun oğlanlardakı kimi deyil. Fərqli bir şeylərdir onlar. Hipospadiyasda biz nə edirik? Müalicəsi cərrahidir təbii ki. Sidik kanalını normal anatomik yerinə daşıyırıq. Deyək ki, alt tərəfindədir, penisin alt tərəfində hər hansı bir yerdə yerləşə bilər. Biz bunu cərrahi əməliyyatla normal anatomik yerinə, yəni penis ucuna daşıyırıq. Aha. Əməliyyatdan sonra maksimum bir gün ağrı olur. O da ağrı kəsicilər rahatlatırıq xəstəni. Ya bu ümumi narkoz altında. Tabii, ümumi narkoz ciddi bir əməliyyatdır. Bu həm bu rekonstruktiv və estetik bir əməliyyatdır. Bu əməliyyatdan uşağın gələcəyi, gələcək cinsi həyatı, gələcək psixoloji durumu çox asılıdır. Başqa şeyləri hələ demirəm. Yəni bu uşaqlarda sıx-sıx olan çox sıx olan sidik yolu infeksiyalı olur. Çünki adətən bu normal yerinə açılmayan... Hətta əməliyyat olunsalar belə? Yox, olunmasalar. Aha. Normal yerinə açılmayan dəlik çox dar olur və bunlarda idrarı da rahat eləyə bilmirlər çox zaman və sıx rastlanan sidik yolu infeksiyaları olur. Dediyim kimi, əməliyyatla sidik axarının dəliyi normal anatomik yerinə daşınır. Artıq əməliyyatdan 10 gün sonra xəstə tamamilə rahat vəziyyətdə olur, hər şey unutmuş olur, elə bil əməliyyat olmayıb. Yəni, təbii, əməliyyatdan sonra yəni, müxtəlif formaları var, yəni hipospadiyasın. Deyək ki, bu delik, sidik axarının deliyi penisin alt tərəfində yerləşə bilər, demişdim öncədən. Bəzən ola bilər ki, çox proksimalda yerləşsin, yəni xəyalığa yaxın. O ağır formalardır. Bəzi formalarda tam ideal bir nəticə əldə eləmək olur, yəni görüntü olaraq. Amma funksiya olaraq hər şeyi bərpa eləmiş olur. Bəs Fatih doktor, tutaq ki, əməliyyat ümumiyyətlə bir etapda icra olunur anladığım qədər ilə, yoxsa? %99 bir etapda, yəni bizim elədiyimiz müasir metodlarla elədiyimiz əməliyyatlarda da bir etapda əməliyyat da edirik. Amma bəzi ağır formalarda iki etapla əməliyyat edirik. Bəs o halda tutaq ki, çatışmayan toxumalar haradan götürülür? Deməli, onu da nəzərinizə çatdırım ki, bu hipospadiyaslı xəstələrdə əməliyyat olunana qədər bu xəstələr sünnət edilməməlidir. Nəyə görə? Çünki bu xəstələrdə sünnət dərisi bəzən əməliyyat sırasında yeni sidik kanalı düzəldilməsi üçün istifadə olunur. Ona görə də kəsinliklə bu xəstələrdə əməliyyata qədər sünnət edilməməlidir. Əməliyyat sırasında deyək ki, istifadə olundu yeni kanal düzəldilməsi üçün. Aynı əməliyyat sırasında da sünnət olunur və əməliyyatdan sonra artıq xəstə sünnətli kimi olur. Yəni, valideynlər də narahat olmasınlar ki, sünnət eləməyəcək, belə sünnətsiz olacaq falan. Yox, əməliyyat sırasında da artıq ya istifadə olunur, istifadə olunmasa da artıq aynı seansda sünnət edilmiş olur. Yəni, xəstə sünnətsiz olmur, onun nəzərində şartdır. Doktor, bəs tutaq ki, məsələn, bölgələrimizdə bilirik ki, biraz belə deyək də,
həkimlərə müraciət və s. Yəni, bir qədər, belə deyədir, valideynlər tam vaxtı-vaxtında uşaqları TOKİ müayinədən keçirə bilmirlər. Tutaq ki, və çox vaxtda çalışırıq ki, biz bir yaşına qədər oğlan uşaqlarını artıq sünnət edək. Əgər sünnət olunubsa uşaq, yəni bu halda, yəni bəs bu halda hardan götürülür toxumalar? Yəni, deyək ki, sünnət olunub, amma hipospadiyası var uşağın. Ətraf, deyək ki, penisin öz toxumaları yetərlidirsə, onları istifadə edirik. İstifadə deyilsə, ətraf toxumalardan flap dediyimiz bir toxuma çevirə bilərik ora. Yəni, bu halda belə? Yəni, təbii ki, yəni, çıxış, yəni, belə bir, deyək ki, elə bir vəziyyətdə qalmır ki, yəni, bir material bulub, oradan yeni kanal düzəldə bilməyək. Xəyallıqdan ala bilərik bir, deyək ki, greft, bir parça toxuma. O, deyək ki, oradan almırıqsa, məsələn, ağız içindən ala bilərik, buqqal mukoza ala bilərik. Amma düşünürəm ki, sünnət edilməsə bu uşaqlara zamanında əməliyyatı da daha asan gerçəkləşdirmək olar. Və gələcəkdə bu uşaqlar, yəni adi insanlar kimi... Təbii, yəni əməliyyatla normal anatomik yerinə yerləşdirəndən sonra, daşınandan sonra deyək ki, sidik kanalı. Dəliyi heç bir problemləri olmur, əyriliyi düzəldilir, sidik axarının dəliyi normal yerinə daşınır. Həm estetik, həm də rekonstruktiv bir əməliyyatdır. Gələcəkdə də heç bir problemlərlə qarşılaşmırlar. Əməliyyat olmasa, dediyim kimi, bu uşaqlar, yəni psixoloji problemlər, ondan sonra sıx hidrar yolu infeksiyaları, cinsi həyatlarında problemlər. Bunlar da hamısı uşaqda gələcəkdə ciddi psixoloji problemlər yaradacaq, içə dönüklük, ondan sonra özünə qapanma, yəni ciddi bir şeydir bu. Bir də, Fatoktor, siz qeyd etdiniz ki, geniş yayılan xəstələrdən biri də kriptarxizmdir. Yəni, bu nədir? Bu haqda da biraz məlumat verərdik tamaşaçılarımıza. Kriptarxizm, yəni xayanın xayalıqda yerləşməməsinə deyirlər. Bunu da yenə dediyim ki, uşaq doğulduqdan sonra ilk doğum salonunda pediatr müayənə edir, orada görə bilər. Ya uşaq cərrahi müayənə edir, orada təyin edilə bilər. Adətən də, yəni, orada müayənə edilməyibsə ya da edilibsə, valideyn olunubsa, valideyn sonradan öz uşağı kimi izdirəndə, altını dəyişəndə görür valideyn, ya anası, ya atası ki, xəyalığı boşdur. Yəni, valideyn, hər bir valideyn uşağını baxdığında kimi izdirəndə müayənə edib görə bilər ki, xəyası yerindədirmi, yerindədirmi. Bu adətən valideynlər gəlir, müraciət edirlər ki, işte doktor baxdı, uşağın xəyalığı boşdur. Bu kriptarxizmdir. Xəyanı... Onda da biri olsun, biri olsun. Bəli, ya iki tərəfli ola bilər, ya bir tərəfli ola bilər. Harada yerləşə bilər? Qasıq kanalında hər hansı bir yerdə yerləşə bilər, qarın içində yerləşə bilər. Əməliyyatla mütlaq yerinə indirilməlidir. Deyək ki, uşaq doğuldu, gördülər ki, xəyalıq boşdur. 6 ayla 1 yaş arasına qədər mütlaq gözlənilir. Bir yaşa qədər, bəli, 6 aydan 1 yaşa qədər öz-özünə enmə ehtimalı var, amma çox düşüktür, 10%-dur enmə ehtimalı. Adətən də enmir və 1 yaşında mütlaq geciktirməməyə çalışmaq lazımdır, 1 yaşından geciktirməməyə çalışmaq lazımdır, əməliyyatla mütlaq endirilməlidir. 1 yaşından geç əməliyyat olduğunda nə olur artıq? Əməliyyat çətinləşir. Ondan sonra xaya yavaş-yavaş əriməyə başlayır. Çünki xayanın normal inkişafı üçün xaya mütləq xayalıqda yerləşməlidir. Çünki uyğun temperatur mühiti oradadır sadəcə. Bəli, gələcəkdə bildiyimə görə dəfxəsəli... Necə olur? Qalır yuxarıda, əməliyyat olmur. Məsələn, xaya toxuması əriyir, atrofiya gedir. Atrofiya nə deməkdir? Yəni, əriyib onun lazımsız bir toxumaya dönüşməsi. Bu toxuma da gələcəkdə xərçəng toxumasına dönüşə bilər. Ona görə deyək ki, hətta əməliyyat olmayıb, əriyib xayı orada bir atrofik toxuma qalıb, onu mütləq çıxartmaq lazımdır. Amma yəni dediyim kimi, geciktirmədən, bir yaşına qədər enməyibsə, mütləq cərrahi yolla endirilməlidir ki, uşaq gələcəkdə problemlər yaşamasın. Və dediyim bir şeyə də nəzərə çatdırım ki, indi də istifadə olunur, keçmişdə daha da çox istifadə olunub, indi də istifadə olunur hormonal müalicə, inməmiş testisdə, inməmiş xəyada, yəni kriptarxizmədə. Bu doğrudur, nə? Hormonal tədəbi kəsinliklə və kəsinliklə, buradan nəzərinə çatdırım ki, valideynlərin,
xəstə yaxınlarının, bu yanlışdır. Bunu etmək olmaz. Çünki ən son araşdırmalar var Amerikada, Türkiyədə, Avropada. Görüblər ki, bu hormonal tedavinin, hormonal müalicənin sağlam xayaya da zərəri var və görüblər ki, sağlam xaya da yavaş-yavaş küçülməyə başlayır. Ona görə artıq Amerikada, Avropada, bəli, funksiyasını itirir. Amerikada, Avropada artıq istifadə olunmur. İnməmiş testisin tək müalicəsi var. Bu da cərrahi yolla indirilməsidir. Va, doktor, bir də kriptarxizmin həqiqi və yalançı kriptarxizm. Bax, istəyərdim bu haqda məlumat verəsiniz. Bəzən, deməli, valideynlər gəlir ki, xaya, məsələn, xayasındadır. Sonra baxırıq ki, yoxdur. Aşağı çəkirik, gəlir. Sonra bıraxınca yuxarı qaçır. Bu əməliyyat olmalıdırmı, olmamalıdırmı? Təbii ki, bu da əməliyyat olmalıdır. Deyək ki, xayanı aşağı çəkincə gəlir xayaya, amma burax, normal sağlıqlı uşaqlarda xayalıqda qalmalıdır. Bıraxınca yuxarı çıxırsa təkrar, bu tək əməliyyat olub aşağı fiksə edilməlidir ki, normal yerində qalsın. Nə qədər baxdır? Bunun səbəbi nədir? Bunun səbəbi nədir? Testisin elə bil ki, damar, bağlarında qısadırlar. Və bunu gevşətib, normal sərbəstləşdirib, testisi xayalığa yerləşdirib, təsbitləmək lazımdır ki, yuxarı çıxmasınlar. Bəs bu əməliyyat nə vaxt icra olunmalıdır? Bu da aynı şəkildə. Bir yaşa qədər gözləmək lazımdır? Bəli, bir yaşına qədər. Yəni, təkrar deyirəm, bəzən deyirlər ki, 3 yaşına qədər gözləmək lazımdır, 4 yaşına qədər gözləmək lazımdır. Onlar tamamilə yanlışdır. Bir yaşına qədər enməyibsə, mütləq gecikdirmədən əməliyyat etmək lazımdır. Gecikmiş hallarımız var, o zaman nə eləməliyik? Yenə də əməliyyat ola bilərsə etməliyik, test xayanı endirməliyik. Artıq tamamilə əriyib gedibsə, o zaman da orşektomi dediyimiz, yəni oradakı atrofik ərimiş toxmanı çıxartmaq lazımdır. Doktor, bir də xayaların ektopiyası. Yəni, bu bəzən kriptarxizmə səhv salına bilər. Yəni, burada hansı diagnostik? Ektopiya da inməmiş testisdir. Yəni, yerində deyil, yəni kriptarxizmə aiddir. Ektopik nə deməkdir? Yəni, öz yerində deyil. Yəni, deyək ki, qasıq kanalında deyil, qasıq kanalının yan tərəfindədir. Ya da pubik bölgədədir, məsələn. Ya da ki, perine bölgəsindədir, yəni alt tərəfdə, xayanın içində deyil. Yan tərəfdə, ayaq arasında bir yerdə. Bu, təbii ki, o vaxtı da endiririk. Onları da tapıb öz yerinə yerləşdirmək olur yəni. Düzdür, bu çox sıx olmur. Amma elə də bir şeylə qarşılaşdığımızda normal yerinə yerləşdirə bilirik. Bəzən olur ki, qarın içində yerləşir xaya. Qarın içində yerləşən xayalarda laparoskopik, yəni qapalı əməliyyatla qarın içində tapırıq xayanı, oradakı ətraf yapışıqlardan ayırırıq və normal aşağı təkrar endirmək üçün uyğun bir şərait yaradırıq. Oradan sərbəstləşdiririk, aşağı inə biləcək bir pozisiyona gətiririk ki, xayalığa indirə bilək. Və doktor, məsələn, maddi tərəfi də biraz mənə maraqlıdır sözünüzü. Yəni, bu halda hansı, yəni çoxmu müayinə üsullarından istifadə olmalıdır ki, bu diagnoz bu olur? Yaxşı bir mütəxəssisi, deyək ki, əl müayinəsi çox zaman yetərli olur. Deyək ki, uşaq bir cərrah müayinə elədi, gördü ki, xayalıqda yoxdur xaya. Baxdı ki, qasıq kanalındadır. O zaman deyək ki, sadəcə bir ultrasonla sadəcə xayanın ölçülərinin, volümünü dəyərləndirə bilərik. Deyək ki, heç bir yerdə tapa bilmədi. Abdominal bir ultrasonla yenə qarın içində görməyə çalışırıq. Başqa bir incələmə ya da başqa bir tətkik burada lazım deyil yəni. Maksimum eləcəyimiz şey ultrasondur yəni əməliyyatdan öncə. Bəs xəstələr tutaq ki, əməliyyat olunandan sonra reabilitasiya dövrü nə qədər çəkir? Narkoz, yəni ümumi narkoz mu verilir? Təbii, yəni indi valideynlər bu narkozdan elə cəmaat çox qorxur, amma yəni qorxulacaq bir şey deyil. Narkozdan insan ya həyatını itirmir, ya ölmür, elə bir şey yoxdur. Əməliyyatxanada ölüm səbəblərinin səbəbi başqa şeylərdir. Yəni, anesteziyadan, dediyimiz kimi, normal bir mütəxəssis tərəfindən verilən bir anesteziyadan heç kimi olmur, ölmür. Yəni, özəlliklə də uşaqlara uşaq dozunda anesteziya verilir. Bizim də burada xəstəxanamızda uşaqlarla işləməkdə çox təcrübə olan anesteziyologumuz var. Onu nəzərinizə çatdırım. Əməliyyat 40 dəqiqəlik, maksimum 30 dəqiqəlik deyək, bir ortalama bir əməliyyatdır. Oyanması, uyuması, bir əməliyyat hamısı 35 dəqiqə deyək. Əməliyyatdan 3 saat sonra xəstəni evə göndəririk. Artıq heç bir ağrısı olmur əməliyyatdan sonra.
Çünki ağır kəsici də veririk. Əməliyyatdan bir gün sonra tamamilə unutmuş olur uşaq bu əməliyyat olunub-olunmadığını. Çünki əməliyyatı da yaxlaşıq bir 3-4 santimlik bir kəsidən edirik. Dikişləri artıq almaq lazım deyil, özü əriyən dikişləri istifadə edirik. Heç deyək ki, izdə qalmır yəni. Fuad doktor, bəs tutaq ki, valideyn istəyi ilə tutaq ki, sünnət də olmalıdırsa uşaq, bu iki əməliyyatı eyni anda icra etmək olarmı? Təbii ki, yəni eyni anda çox eləyirik biz, həm kriptarxizm əməliyyatı eləyirik, yəni orşudo peksi aşağı indiririk, aynı anda sünnətini də eləmək olar, hətta məsləhət görürəm ki, biri varsa, o birisini də eləmək eyni anda daha məsləhətdir ki, uşaq 2 dəfə anesteziya almasın, 2 dəfə stresdən keçməsin. Dediyim, yəni, əməliyyat sonrası dönəm çox rahat keçir uşaqda, yəni 3 saat sonra evə gedir, istədiyini yiyir, içir, sabahsı günü artıq yəni, gəzir, oxlayır, zıplayır, yəni 3 gün sonra da məktəbə göndəririk, heç bir sıxıntısı olmur. Doktor, bir də təbii ki, uroloji xəstəliklər çoxdur. Bəli. Bu sırada hidrotele. Bax, bu haqda, yəni bu balaca uşaqlarda mı rast gəlinir, yoxsa belə deyək, yəni səbəbləri nədir bunun, yoxsa böyük insanlarda rast gəlinir, ümumiyyətlə nədir bu xəstəlik? Böyük insanlarda da olur bu, artıq onlarla böyük uroloqlar məşğul olur, böyük xəstələrin uroloqu məşğul olur da, belə deyək. Uşaqların uroloji xəstəlikləri ilə də uşaq cərrahları, uşaq urologları məşğul olmalıdır. Onu da təkrar nəzərinizə çatdırım. Uşaqlara çox sıx rastlanan bir şeydir hidrosele. Hidrosele nədir? İlk olaraq valideyn uşağın xəyalığında bir belə şişlik kimi görür və gətirir həkimə ki, ay həkim, bunun xəyalığına elə bir su yığılıb. Buna su fıtığı da, su yırtığı da deyirlər belə bil ki, rus dilində daha çox istifadə olunur, biz də Azərbaycanda vadyanka deyirlər. Bunun səbəbi nədir? Qarın içindən xəyalığa doğru uzanan bir kanal var. O kanal normalda doğulana qədər uşaq bağlanmalıdır. Bağlanmayanda qarın içi sıvı deyək, xəyalığa dolur və orada belə bir şişlik yaranır. Bu kanalın bağlanmaması eyni zamanda da qasıq yırtığına səbəb ola bilər. Ondan sonra danışacaq. Hidrosele əməliyyat olunmalıdır mı? Yeni doğulmuş uşaqda? Xeyr. Hidrosele 2 yaşına qədər müşahidə edilməlidir uşaq cərrahı tərəfindən. 2 yaşına qədər geçməzsə, 2 yaşında əməliyyat edilməlidir. %99 hidrosele, yəni vadyanka dediyimiz şey, cəmaat insanlar daha çox vadyanka deyə tanıyırlar, ona görə rus termini istifadə edirəm. 2 yaşına qədər geçməzsə, 2 yaşında əməliyyat edilir. Amma 2 yaşına qədər mütləq 3 ayda bir, 4 ayda bir uşaq cərrahı tərəfindən müşahidə edilməlidir. Balacalaşırmı, böyüyürmü, qasıq yırtığı yaranırmı, yaranmırmı, ona görə. Fuad doktor, əgər tutaq ki... Amma bir şeydə nəzərə çatdırım ki, sadəcə müşahidə edilməlidir. Yəni, başqa bəzən olur ki, götürüb iğnə soxurlar, oradakı suyu çəkirlər. Elə şeylər tamamilə yanlışdır və ciddi bir tibbi hatadır. Yəni. Hətta infeksiya belə keçirdə bilərlər. Elə şey edilməməlidir. Dediyim kimi, yəni, 2 yaşına qədər %99 keçir, geçməzsə əməliyyat olunur, 3 ayda bir uşaq cərrahı tərəfindən müşahidə edilməlidir ki, balacalaşırmı onlara baxılsın, böyüyürmü, yenə də qasıq yırtığı varmı, yoxmu? Bəs tutaq ki, ölçülər həddən artıq böyük olarsa, yenə gözləmə taksikası seçilir. Təbii, gözləyirik. Yəni, qasıq yırtığı yoxdursa, onunla birlikdə... Yəni, dərman müalicəsi istifadə olunur. Xeyr, xeyr. İndi sırada onunla birlikdə qasıq yırtığı yoxdursa, əməliyyat etmirik. Qasıq yırtığı varsa, əməliyyat edirik. Qasıq yırtığı yoxdursa, sadəcə vadyanka varsa, yəni hidrosele varsa, gözləyirik. Balacalaşır, öz-özünə yox olur, gelir. Bəli, 2 yaşına qədər gözləmə mümkünlüyü seçir. Bəli, 2 yaşına qədər dediyim kimi, çox zaman keçir. Yaşı vurguladınız, Fuad doktor, elə qasıq yırtığı barəsində də istəyərdim elə bir qədər ətraflı məlumat verək. Yəni, bunu kim aşkara çıxarmalıdır? Valideyn mi aşkara çıxarmalıdır, yoxsa həkim mi aşkara çıxarmalıdır? Yəni, hansı əlamətlər olur uşaqda, yəni nədən şübhələnməlidir? Çox zaman valideyn uşağın qasıq bölgəsində şişlik görür. Yəni, həkimdən də daha çox bunu görən evdə valideyndir. Ola bilər ki, bir gün həkimə gətirdiyində elə bir şey olmasın, amma başqa gün evdə anası dəyişdirdiyində, həkimizdirdiyində görsün ki, qasıq bölgəsində bir şişlik var. Ümumiyyətlə, uşaq həkimə gedəndə uşağın mütləq hər zaman müayinə eləmək lazımdır. Başdan ayağa kimi, dırnağa kimi müayinə etmək lazımdır. İndi bəzən bu olunur, bəzən olurmur, ona artıq bir şey deməyəcəm. Valideyn qasıq bölgəsində bir şişlik görür uşağın və gətirməlidir uşaq cərrahına. Qasıq bölgəsində şişlik nə ola bilər? Səbəbi çox zaman
qızlarda da, oğlanlarda da qasıq yırtığıdır. Bəs oğlanlarda çox rast gəlinir? Daha çox oğlanlarda olur qasıq yırtığı. Bəlkə dediyiniz o problemlərlə? Yox, səbəbi ikisi də eynidir, amma daha çox oğlanlarda qızlara görə iki dəfə daha çox olur qasıq yırtığı. Qasıq yırtığı heç bir dərman müalicəsi yoxdur. Müalicəsi də sadəcə cərrahi yolladır. Cərrahisi də dediyim kimi, yəni bir qorxmaq lazım deyil. Əksinə, cərrahi zamanında müalicə edilməsi cərrahi yolla ciddi ağırlaşmalarla qarşılaşa bilərik. Yəni, onu da vurğulayım ki, səbəbi nədir? Qarın içindən qasıq bölgəsinə uzanan bir kanal var. Prosesus vaginalis deyiriz onu. O, açıq qaldığından, o kanalın içindən bağırsaqların bir parçası, o oğlanlarda, qızlarda, qızlarda bir də yumurtalıq çıxıb xaricdə belə bir şişlik yaradır. Zamanında əməliyyat olmadığında bu o kanalın içinə girib çıxan orqanlar yavaş-yavaş onu genişlətməyə başlayırlar və bir gün girir ora, qalır orada, geri çıxa bilmir. Aha. Və bu şəkildə deyək ki, boğulur, aha, qan dövranı pozulur, nekroz olur, yəni çürüyür. Bəs ölçüləri nə boyda ola bilər, doktor? Yəni, böyük olur, yoxsa kiçik ölçüdə də ola bilər? Müxtəlif olur, böyük, kiçikləri olur. Yəni, bunu, doktor, mən niyə görə deyirəm? Bəzən bizdə belə bir, hətta uşaq vaxtı da mən görürdüm ki, hər hansı bir qabarlıq onu qəpik qoyub bağlayırlar üstünə. Yox, onlar tamamilə yanlış və s. Yəni, bu cür... Onun nəzərinizə qəpik qoyub bağlamaq, yaxşı başqa bir şey qoyub bağlamaq yırtığın üzərinə olmaz. Nəyə görə? Deyək ki, o anda içəridə bir orqan var, bağırsaq ya yumurtalıq. Siz də bastırıb bağladığınızda daha da sıxışdırmış olacaqsınız onu orada. Bəli, daha da o deyək ki, ağırlaşmanı yaxınlaşdırmış olacaqsınız. Ona görə deyək ki, bir qasıq yırtığı diaqnozu qoyuldusa, təcili deyilsə 10 gün içərisində mütləq əməliyyat olmalıdır. Ki, dediyim, biraz öncə təcili deyil, mütləq əməliyyatdır. Diaqnoz qoyulandan 10 gün sonra mütləq əməliyyat olmalıdır, 10 gün içərisində. Bəli, 10 gün içərisində mütləq əməliyyat olmalıdır. Çünki o stranqulyasiyadır, orqanlarının sıxışması nə vaxt olacaq, kimsə ona qarantiya verə bilməz. Bir gün sonra da ola bilər, 5 gün sonra da ola bilər. Yəni, gedər uşaq gecə yatdığı yerdə gücənər, nə bilim, ağlayar, orada çıxar, sıxışar bağırsaqları, qızlarda yumurtaqlıqları. Yəni, qız uşağı yumurtağını itirmiş olar, bağırsağının bir parçasını itirmiş olar, böyük bir əməliyyat olacaq o zaman uşaq. Yəni, deyək ki, balaca bir, xırda bir əməliyyat olacağı yerinə böyük bir əməliyyat olacaq, bağırsağının bir parçası alınacaq, yumurtasının biri alacaq. Ona görə diaqnoz qoyulduysa qas yırtığı, 10 gün içərisində əməliyyat olmalıdır. Yəni. Gecişmiş mərhələdə yəqin ki, ölümlə də nəticələnə bilər, doktor? Təbii ki, təbii ki. Yəni, deyək ki, bağırsaq sıxışdı orada, valideyn həkimə aparmadı. Bağırsaq perforasiyası oldu, yəni bağırsaq delindi, peritonit oldu, yəni ağır şeylərə qarşılaşa bilərik təbii ki, olmayıb mı belə şeylər, olub. Amma ona görə ən yaxşısı zamanındadır, yəni gecikdirməməkdir. Doktor, bir də göbək yırtığı. Bax, bu hansı əlamətlər olur? Göbək yırtığı da yenə bir valideyn görür ki, uşağın göbək bölgəsində bir şişlik var. Göbək yırtığının da səbəbi göbək bölgəsində olan fasiya. Onun orta göbək hizasında bağlanmamasıdır. Bu da, yəni dediyim kimi, göbək yırtıqları həmən əməliyyat olunmamalıdır. 2 yaşına qədər geçmək ehtimalı var göbək yırtıqlarının. Bəli, 2 yaşına qədər. Bəs dərman müalicəsi? Xeyr, xeyr. Dərman müalicəsi sadəcə takib 3 ayda bir, 4 ayda bir uşaq cərrahi tərəfindən müşahidə, valideyni bilgiləndirmə. 2 yaşına qədər geçməzsə, o zaman cərrahi yolla müalicə edilməlidir. Bu da yenə valideynlərin də diqqətinə çatdırım. Heç bir zaman göbək yırtığın bir şeylə sarıb bağlamasınlar, qəpik qoyub ya başqa bir şeylə. Yəni, burada defektdən xaricə doğru qabaran orqanlar sıxışa bilər. Yəni, qasıq yırtığındakı ola biləcək ağırlaşmalar ola bilər. Yəni, peritonit, perforasiya, ondan sonra bağırsağın dolaşımının bozulması. Ona görə belə şeylər eləməmək lazımdır. Yəni, uşaqlar daim təqib edilməlidir. Bəli, bəli. 3 ayda bir uşaq cərrahi tərəfindən görülməlidir. 2 yaşına qədər də geçməzsə, 2 yaşında mütləq əməliyyatla düzəldirilir, müalicə edilməlidir. Müalicəsi də, yəni dediyim, qorxulu deyil. Günü birlik bir cərrahiyyada əməliyyat olur, xəstə 3 saat sonra evə gedir. Artıq bir gün sonra unudur əməliyyat olduğunu belə. Fuad doktor, mən sizə çox təşəkkür edirəm. Bugün çox-çox maraqlı mövzulara toxunduq həqiqətən də. Yəni, mənim özüm üçün də çox maraqlı mövzular idi. Düşünürəm ki, tamaşaçılarımız da çox maraqlı oldu. Mən onu qeyd edim ki, həqiqətən də bugün yəni, çox yaxşı vurguladınız ki, mən uşaq cərrahi və uroloqiyam. Çünki çox zaman bizim üçün ümumi məhvum var. Böylərdə uroloqlar ayrıdır, cərrahlar ayrıdır. Uşaq cərrahı 5 illik təhsil proqramına bütün dünyada, Amerikada, Türkiyədə
eyni anda da uşaq urologiyası daxildir. Yəni bir uşaq cərrahı 5 il həm uşaq urologiyası ilə, həm ümumi uşaq cərrahiyası ilə, həm uşaq döş qəfəsi cərrahiyası ilə məşğuldur. Çox sağ olun Fuad doktor, çox təşəkkür edirəm sizə ətraflı məlumata görə. Hörmətli tamaşaçılar, bizə güvənin, sağlamlığınız güvəndə olsun.